Koronavirus pandemiyası ilə bağlı yaranmış vəziyyət Azərbaycanda da turizm sektoruna təsirsiz ötüşmüyüb. Bunun əsas səbəbi digər dövlətlərlə sərhədlərin bağlanması və otellərin fəaliyyətinin qismən məhdudlaşdırılması idi. Xüsusilə mehmanxana və mehmanxana tipli müəssisələrin göstəricilərində geriləmə daha çox qeydə alınıb. 2020-ci ildə ölkə mehmanxanalarında keçirilmiş gecələmələrin sayı 2019-cu illə müqayisədə 3,3 dəfə azalıb. Sərhədlərin bağlı olması nəticəsində ölkəmizə gələn xarici qonaqların səviyyəsi yox səviyyəsinə düşmüşdür. Bununla yanaşı, hal-hazırki dövrdə otelimizdə qalan qonaqların böyük əksəriyyəti ölkə daxili qonaqların payına düşür. Və bu da təbii ki, dolunluq faizinin çox aşağı göstəricisi deməkdir. Bununla yanaşı, otelin fəaliyyətində əlavə gəlir mənbəyi kimi restoranların pandemiyanın müəyyən dövrlərində qismən və bəzən tamamilə bağlı olması otelin əlavə gəlir mənbələrində tamamilə sıfıra yenməsinə gətirib çıxarmışdır. Dövlət Statistika Komitəsindən verilən məlumata əsasən, ötən il ərzində otellər və mehmanxanalarda keçirilmiş gecələmələrin 58% paytaxt Bakının payına düşür. Bölgələrə nəzər saldıqda isə 9,7% Qəbələ, 5,5% Qusar, 4,1% Quba ərazisindəki otellər təşkil edir. Qismən məhdudlaşdırmalar otellərə çox geriyə saldı. Əsasən də yerli otelləri, yəni şəhər otellərini, Bakıda yerləşən otelləri geri saldı. Ən çox geriləmə olan bölgələrimiz təbii ki, rezort otelləri Qax, Şəki, Şabran bu kimi rayonlarda daha çox geriləmələr qeydə alınır. Əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin mehmanxanalarda keçirilmiş gecələmələrinin sayı 2019-cu illə müqayisədə 5,4 dəfə azalıb. Bu, ümumi gecələmələrin 41,7%-ni təşkil edir. Otellərdə ən çox qalan xarici vətəndaşlar Rusiya, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Türkiyə, Böyük Britaniya və digər ölkələrin payına düşür. 2020-ci ilin aprel-dekabr aylarında əcnəbilər və vətəndaşlığı olmayan şəxslər ölkəmizə əsasən qeyri turizm məqsədi ilə səfərlər edib. Asiman Aslanova, Cavid Şərifov, Gönçə Gülkəmalqızı, Çili Səhər.